bu ilin aprel ayının əvvəllərində kanalımıza müraciət edən Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunda ümumi cərrah kimi fəaliyyət göstərmiş Füzuli Əliyev sözü gedən tibb ocağında rastlaşdığı problemlərə etirazını bildirdiyi üçün işdən çıxarıldığını demişdi. O, bütün bu hadisələrə səbəb olaraq Elmi Tədqiqat Ağciyər İnstitutunun direktoru Həqiqət Qədirovanı görürdü. Elmi Tədqiqat Ağciyər Xəstəliklər İnstitutunda lift işləmir, alətlər paslıdır, xalqa bu cür xidmət etmək olmaz, diş materialı yoxdur, laborator müayinələr aparılmır və çox sayılı belə deyək, iradlarım olub və bütün bu faktlara görə məni susmağa təkid eləyiblər. Elmi Tədqiqat Ağciyər Xəstəliklər İnstitutunun direktoru Qədirova Həqiqət və Həmkarlar Təşkilatının o cümlədə onların 28 nəfərin iştirakı ilə orada 31 mart Dünya Azərbaycanlıların soyqırımı münasibəti iclas keçirilir və mənim işdən qovulmam orada icra olunub və hal-hazırda işdən qovulmuşam və bu fonda bizim narazılığımız yaranıb və bununla bağlı ölkə prezidentinə, Daxili İşlər Nazirliyinə, Milli Təhlükəsizliyə müraciət etmişəm, Səhiyyə Nazirliyinə müraciət etmişəm və sonradan təbib cəmiyyəti birliyi yarandıqdan sonra dəfələrlə şikayətim olub onlara. Bugünə qədər şikayət baxılmayıb. İndi isə kanalımıza bir daha müsahibə verən Füzuli Cəfərov şikayətinin işıqlandırıldığından sonra sözü gedən direktorun işdən çıxarıldığını bildirir, bütün insanları öz haqları uğrunda mübarizəyə səsləyir. Təfərrüatlar video reportajda. Hər şeydən öncə Kanal 13-ün bütün kollektivini salamlayıram. Kanal 13-ü izləyiciləri salamlayıram və dərin minnətdarlığımı bildirirəm ki, Kanal 13-də məhz elə bu ərazidə mən müsahibə vermişdim. Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutundakı Qədirova Həqiqət və onun rəhbərliyi etdiyi bir qrup belə deyək, həkim kollektivinin cinayətkar əməllərini ifadə etmişdim və məhz Kanal 13-ün bu işə müdaxiləsi nəticəsində haqq öz işini, öz bəhrəsini vermişdir və Qədirova Həqiqət işdən azad olmuşdur. Qeyd eləmək istəyirəm ki, tək Qədirova Həqiqət İnstitutun direktorluq vəzifəsindən azad olunması ilə iş bitmir. Sizlərə çatdırmaq istəyirəm ki, əslində bu mütəşəkkil bir qrupdur. Bu mütəşəkkil cinayətkarlıq baş verib burada və Qədirova Həqiqət idarə olunub baş həkim Mahmudova Nailə tərəfindən və baş həkim Mahmudova Nailə bütün burada baş verən cinayət əməllərini Həmkarlar Təşkilatının sədri Abuzərov Rafiq, Qurbanov Arif, Yeni Azərbaycan Partiyasının sədri tərəfindən bunların birgə fəaliyyəti ilə icra olunub. Mən qeyd eləmişdim ki, institutda viral pneumoniya ilə bağlı cinayət işi baş vermişdir. Burada küllü miqdarda dövlət əmlakına ziyan vurulmuşdur. Maliyyə burada fırıldaqları baş vermişdir. Və eyni zamanda viral pneumoniyanın dövründə COVID-19-la mübarizədə belə deyək, mübarizədən tamamilə sui-istifadə edərək bunlar dövlət əmlakını küllü miqdarda talan etmişlər. Bununla bağlı bu mütəşəkkil qrupun məsələsini aydınlığa gətirmək üçün müvafiq aidiyyəti strukturların bu işə cəlb olunmasını mən dövlət idarələrindən xahiş edirəm və mən öz mübarizəmi təbii ki bununla bitirməyəcəm. Və inanıram ki, Prezident İlham Əliyevin çıxışında bildirildi ki, əvəz olunmayan nə bir sahibkarlıq, toxunulmayan nə bir sahibkar, nə bir dövlət məmuru yoxdur. Hər bir şəxs öz əməlinə görə, müsbət əməlinə görə qiymətləndiriləcək, etdiyi cinayətə görə isə cəzasını alacaq. Məhz bu çıxışdan sonra da o cümlədə Kanal 13-ün reportajından sonra haqq öz yerini tutdu, mübarizə öz bəhrəsini verdi və mən bu mübarizədən
əl çəkən deyiləm və inanıram ki, bu məsələlər ictimailəşdirilərək mən haqq öz qiymətini tapacaq və bunlar tərəfdən səhnələşdirilmiş bir cinayət hadisəsi baş vermişdir. Nizami rayon prokurorluğu artıq qərar veribdir ki, Niyaz adlı şəxs əsassız olaraq iddiam edir ki, Füzuli Əliyev onun barmağını belə deyək, xəsarət yetirmişdir. Nizami rayon prokurorluğu artıq qərar vermişdir ki, burada cinayət tərkibli heç bir hadisə yoxdur. Prezident administrasiyasının 4.05.2022-ci ildə humanitar şöbənin rəhbərliyi edən Fərəh Əliyeva xanıma müraciət etmişəm və bu məsələni geniş şəkildə Prezident administrasiyasına çatdıracam və tələb edəcəm ki, Elmi Tədqiq Azərbaycan Xəstəliklərinin İnstitutu Maliyyə Şöbəsi əsaslı surətdə yoxlanılmalıdır. Burada baş verən külli miqdarda yeyintini faktının olmasını əsas gətirirəm. Lakin mən bu məsələni maliyyə məsələyə nüfuz edə bilmədiyim üçün nə vergi orqanıyam, nə auditə aidiyyatı olmadığım üçün yalnız bir ziyalı kimi bu məsələni işıqlandırıram. Mən Azərbaycan xalqına tapdalanmış haqqları olan hər bir vətəndaşa mübarizədən əl çəkməməyi bildirirəm. Hər bir şəxs əgər öz mübarizəsini davam eləsə, haqq təbii ki, öz bəhrəsini verər, haqq öz yerini tapar. Mən bütün tapdalanmış insanların haqlarının mübarizəsini insanları çağırıram və mən hesab edirəm ki, bu bürokratik sistem vətəndaş öz haqqını tələb etdikdə onlar geri çəkilir. Bir daha Kanal 13-ə dərin minnətdarlığımı bildirirəm və inşallah güman edirəm ki, növbəti faktların araşdırılmasında bizlərə yardım olacaq və bizim işə bərpa olunmağımız məsələsində də öz tövbəsini verəcək.